Mini futbol üzrə Azərbaycan çempionatında 2023-2024 mövsümünə yekun vurulub. Həlleci görüşdə birbaşa Bakı ilə Aznur komandaları qarşılaşıblar. Bakı Tennis Akademiyasının meydanında keçirilən maçda birbaşa Bakı hesabda geri düşsə də ardıcıl qollar vurub. Yekunda onlar 5-2 hesablı darmadağınla yadda qalaraq ardıcıl 3-cü dəfə çempionluqlarını qazanıblar. Görüşdən sonra çempion komandanın futbolçuları qələbəni şərh ediblər. Şükür Allaha qələbə qazandı. Baxmayaraq ki 1-0 geri düşdü. Yəni oyunu toparlaya bildi və yenidən hesabda önə keçdi. Şükür olsun Allaha. Yenidən Azərbaycan çempionu oldu. Təşəkkür edirəm hər kəsə. Federasiya və bu turnirin təşkilatçılığında əmək keçən hər bir kəsə. Qələbə sevincini ancaq yaşayanlar bilir, çox gözəl isti. Avropa çempionatı asan bir çempionat deyildi, hamıya bəllidir, adından da bəllidir. İnşallah bu il komandamız yaxşıdır. Mən inanıram ki, nəticəmiz olacaq. İlk üçlüyümüz var inşallah. 99%. Üçüncü yer uğrunda maçda Real Bakı Odlar Yurdunu 3-1 hesabı ilə məğlub edib. Final görüşündən sonra mükafatlandırma mərasimi keçirilib. Mükafatları Gənclər və İdman Nazirliyinin İdman Şöbəsinin müdiri Elnur Məmmədov, Azərbaycan Mini Futbol Federasiyasının prezidenti Orxan Məmmədov, AFFA-nın icraçı vitse-prezidenti Sərxan Hacıyev, AMF-in vitse-prezidenti Talih Nəsibov, Zirənin baş məclisi Rəşad Sadıqov və veteran futbolçular Vaqif Cavadovla İlqar Qurbanov təqdim edib. Çempionatın ən yaxşı qapçısı birbaşa Bakıdan Vəli Qafanov seçilib. Mövsümün ən sərras futbolçusu Zirədən Rəvan Kərimov olub. Turnirin ən yaxşı futbolçusu nominasiyasında isə çempion komandanın futbolçusu Təmkin Xəlilzadə fərqlənib. Sonda medal qazanan komandalara mükafatları təqdim olunub. Birbaşa Bakı isə çempionluq kubokuna qoşulub. Kuboku, kapitana! Qeyd edək ki, qalib komandalar yeni mövsümdə müxtəlif turnirlərdə ölkəmizi təmsil edəcəklər.